Qarabağ Azərbaycanlılar öz dədəbaba yurdlarına qayıdacaqları günü səbirsizliklə gözləyirlər. 100 minlərlə soydaşımızın Qərbi Azərbaycana qayıdışı eyni zamanda milli qürur və ləyaqətimizin müdafiəsi deməkdir. Çömrü e, şəhərinin Ağbaba mahallının mağrazı kəndində doğulmuşam. Orada böyüyüb başa çatmışam. Demək olar ki, Qərbi Azərbaycana qayıdışla bağlı çox seviniriz hal olduşu. Biz də odulmamışıq, öz torpaqlarımıza geri qayıdacağıq. Bizim rayonumuzun 26 kəndi var idi, 22-si tam Azərbaycanlı yaşayan bir kənd idi. 4 erməni kəndi var idi və kəndimizdə heç bir erməni yaşamamışdı. 30 ildən artıqdır ki, biz e, məcburi köçkün kimi, qaçqın kimi Sumqayıt şəhərində məskunlaşmışıq. Sağ olsun Azərbaycan xalqına ki, bizi doğma bir insan kimi qarşıladılar və bu gün də firavan həyat sürürük. Və əminəm ki, biz öz doğma torpaqlarımıza qayıdacağıq. Azərbaycan gec-tez bu hissainədən ayrılacaq. İnsanlarımız Qərbi Azərbaycanə qayıdışı reallaşacaq. Bu qayıdış haqq davamızın yeni səhifəsidir və bu səhifə xalqımızın onun müdriklik rəhbərinin əzmi və qətiyyəti ilə yazılacaqdır. Elvin Qudratov, Şəmsstan Fikrətli, Elbrus İsmayilov bu gün informasiya proqramı üçün.